Ben bir Azerbaycanlı olarak o Azerbaycan'ın Azerbaycanlıların mentalını yaxşı bilen bir şəxs kimi elbette ben sözsüz ki Azerbaycan'da dinç əmin-amanlıq yolu ilə demokratiya keçidə üstünlük verir. Azərbaycanın 30'dan artıq siyasi partiya və qeyri-hökumət təşkilatının rəhbərləri, Milli Məclisin sabiq deputatları, nüfuzlu hüquqşünaslar və jurnalistlər tərəfindən ex-speaker, Açıq Cəmiyyət Partiyasının lideri Rəsul Quliyevin hüquqlarının pozulması ilə bağlı təsis olunmuş Müdafiə Komitəsi beynəlxalq təşkilatlara, Azərbaycandakı xarici səfirliklərə məktubla müraciət ediblər. Bu barədə Müdafiə Komitəsindən məlumat verilib. Müraciətdə göstərilir ki, Rəsul Quliyev 1993-1996-cı illərdə Azərbaycan Respublikası Milli Məclisinin spikeri vəzifəsində olarkən ölkədə yaranmış ağır sosial-iqtisadi və ictimai-siyasi vəziyyəti aradan qaldırmaq üçün əsaslı demokratik islahatlar aparılmasını və korrupsiyaya, məmur polis məhkəmə özbaşınalıqlarına son qoyulmasını tələb etdiyinə, korrupsiyaya qurşanmış yüksək çinli məmurların dövlət idarə etməsindən uzaqlaşdırılması tələbləri ilə çıxış etdiyinə görə mövcud hakimiyyət tərəfindən Azərbaycanda arzu olunmuş şəxs hesab edilib. Qanunsuz yollarla müxtəlif təzyiq və təqiblərə məruz qoyulub. 1996-cı ildə ölkəni tərk etməyə və ABŞ-da siyasi mühacirət həyatı yaşamağa məhkum edilib. Məktubda belə bir fakt vurgulanıb ki, ABŞ-da yaşadığı son 17 ilə yaxın müddət ərzində Rəsul Quliyev dəfələrlə Azərbaycan Respublikasının vətəndaşı olaraq vətənə qayıtmağa, prezident və parlament seçkilərində iştirak etməyə təşəbbüs göstərib. Lakin adiyyatı üzrə dövlət orqanları şəxsin azadlıq və toxunulmazlıq hüququ haqqında beynəlxalq prinsipləri kobudcasına pozaraq müxtəlif uydurma, qanunsuz iddialarla Rəsul Quliyevi həbs edəcəkləri ilə hədələyib və onun Azərbaycana qayıtmasına imkan verməyiblər. Azərbaycanda insanlar dərindən, Azərbaycanda insanlar gərək dərindən analiz eləsinlər. Dərindən analiz eləndə onların həqiqətən qul vəziyyətində yaşamaqlarını dərk eləməlidirlər.